Biz bugün Əli müəllimin demək olar ki, son 4-5 ay ərzində üçüncü məhkəməsidir ki, gəlmişik iştirak etmək üçün. Bizə elə məhkəmə başlamamış xəbər verdilər ki, artıq təxirə salınıb. Düzü, partiyanın üzvləri, tərəfdaşlar yenə yasamal məhkəməsinin qarşısındadırlar. Məqsəd nədir? Əslində inanmırıq. Düşündük ki, bəlkə də tərəfdaşları, partiya üzvlərini kənarlaşdırmaq üçün belə bir fənd işlədirlər. Belə şeylər çox olub. Ümumiyyələ, son vaxtlar çox qəribədir ki, məhkəmələr, xüsusən son iki apellyasiya məhkəməsində heç cür razılıq vermədilər ki, partiya üzvləri, tərəfdaşlar iştirak etsinlər, izləsinlər məhkəməni. Bir, dedilər ki, ailə üzvlərindən bir nəfər iştirak etsin və eyni zamanda vəkillər. Bu deməkdir ki, hakimiyyət istəmir ki, məhkəmədə baş verənlər ictimailəşsin, xalqa çatsın ki, burada qanunlarımız əməl olunurmu, cinayət məcəlləsində əməl olunurmu, ümumiyyətlə, söhbətlər qanunlarımız qanun müstəvisində gedirmi. Yəni, çox narazıyıq məhkəmə prosesindən. Ümumiyyətlə, 4-5 ay ərzində biz izləyirik də, dövlət üçün çalışan, xalqın yanında olan, xalqın sözünü deyən siyasi liderlər, o cümlədən Əli Əliyev, ya həbsxanaya atırlar, ya cəzalandırırlar, ya qorxudurlar, hansısa yol, hansısa bir yolundan istəyirlər ki, çəkindisinlər. Amma cinayət edən, büdcəni talayan, ümumiyyətlə qanunlarımızı ayaq altına atan adamlar isə azadlıqda gəzirlər, yaxud da onlar nə varsa həbs olunublarsa, qısa müddət ərzində həbsdən azad edirlər. Biz ümumiyyətlə istəyirik ki, Azərbaycanda, bizim ölkəmizdə qanunlar hakim olsunlar, sağlam bir cəmiyyət quraq, elə bir dövlət quraq ki, bu dövlətimiz xalqa xidmət etsin. Firavan bir cəmiyyət quraq. Əli müəllimin ideyaları da bundan ibarətdir. Ümumiyyətlə, azad demokratik parlament seçkilərini həmişə tələb edib. Türkiyə ilə ən yüksək səviyyədə strateji müttəfiqliyi həmişə müdafiə edib, buna çağırış edib. Türkiyənin bir qardaş dövlət olaraq, qardaş xalq olaraq bizim ölkəmizə gəlməsini və hərbi olaraq yox, bir sistem olaraq, bir azad bir sistemin qurulmasında qardaş Azərbaycan xalqına köməyini həmişə təbliğ edib, buna çağırışlar edib. Əslində, Əli müəllimin ideyaları xalqımızın gələcəkdə dünya xalqları arasında özünə mövqe tutmasına yönəlmiş bir siyasətdir. Bunun arxasındadır və bunu da aparır. Biz Əli müəllimin tərəfdaşıyıq, mən Əli müəllimin müşaviriyəm. Yəni, Əli müəllim həm bir insan kimi, bir Azərbaycan kişisi kimi, ailə başçısı kimi də çox yüksək səviyyəli bir insandır. Əxlaqlı bir insandır. Öz hərəkətin sözünü bilən insandır. Çox təəssüf ki, bu üçüncü məhkəmədə düz Əli müəllimin həbsindən 4 ay keçəndə, yəni may ayının 13-də qaldırıldı. Həmin o, deməli, Ramiz Göyüşov sentyabr ayında məlum oldu ki, ictimaiyyətə məlum oldu ki, bu adam Binəqədi Yeni Azərbaycan Partiyasının sədri idi. Deməli, bu adam Yeni Azərbaycan Partiyasının adına da ləkə gətirdi və onu partiyadan qovdular. Ümumiyyətlə, təkcə partiya üzvü kimi yox, bir əxlaqdan, Azərbaycan əxlaqına yad olan bir insan kimi o adam cəmiyyətdə pislənildi. Və üstündən 8 ay, 9 ay keçəndən sonra Əli müəllimin məhkəməyə verməsi əslində bu hüquq deyil. Çünki artıq vaxtı keçib, o adam vaxtında məhkəməyə müraciət etməli idi. Amma Əli müəllim ictimai bir fiqurdur. O gördüklərini, eşitdiklərini xalqa çatdırmalıdır, fikrini, mövqeyini bildirməlidir. Fikrini, mövqeyini bildirdiyinə görə insanları fərd kimi məhkəməyə vermək və ondan xüsusi ittiham qaydasında bir cinayətkar adlandırmaq, yaxud da həbs etdirmək, bu yaraşmaz. Bu tövbədə bizim cəmiyyətimizi geri aparır. Biz Əli müəllim tərəfdaşları kimi onu müdafiə edirik və düşünürük ki, Əli müəllim inşallah həbsxanadan azad olunacaq və xalq onu tanıyacaq ki, həbsxanada dəfələrlə ona təzyiq ediblər, təhdid ediblər, Əli müəllim sınmır və üçüncü məhkəmənin özü də onun göstəricisidir ki, Əli müəllim həqiqətən bir ideya daşıyıcısıdır, bir siyasi lider kimi, bir Azərbaycan kişisi kimi, Azərbaycan xalqının övladı kimi ən yüksək ada, ən yüksək şərəfə layiq olan bir insandır və düzgün yoldadır. Biz də onu müdafiə edirik. Demək, bugün Əli müəllimə təzdən üçüncü şikayətlə əlaqədar bir məhkəmə olub. Çox biabırçı bir məhkəmədir. Hamı bilir ki, kimdir. Bu Ramiz Göyüşov, o məlum videosu yayılan
Ramiz Göyüşov Əli müəllimlə şikayet edib ki, Əli müəllim ona dovşan deyib. Amma bu dovşanın bir öncədən yani bir məsələsi olub ki, dovşana qədər o Əli müəllimin üstünə bir 7-8 millət vəkilini qaldırmışdı. Hər dəfə biri, hər dəfə biri. Özü də böyük, bütün saytlarda yazmışdı ki, Əli müəllim demək ömrü boyu dovşanlarla işləyib, onların üzərində nədir bu eksperiment aparıb. İndi də xalqı dovşana döndərib, xalqın üzərində eksperiment aparır. Güya bu bir siyasi xadimdir. Əli müəllim də ona cavab olaraq həmin o dovşan sözünü demişdi ki, sən niyə xalqı dovşan eləyirsən? Dovşan sən özünsən. Amma onun sonra həmin o məlum videosu çıxandan sonra Əli müəllim bir də çıxışlarında bildirdi ki, bu YAP-ın üzvü, Binəqədi rayon təşkilat sədri biabırçı bir vəziyyətdə, yəni o orada büstün və prezidentin şəkili olan bir yerdə elə biabırçı bir hərəkəti bu heç bir ölçüyə sığmayan bir məsələdir. Və bunu bütün kanallarda danışdı. Bunu danışandan sonra oldu qutardı, onu da partiyadan da çıxartdılar, Binəqədi rayon təşkilatından da çıxartdılar. Ancaq çox qəribə burasındadır ki, 8 ay üstündən keçəndən sonra bu adam təzdən yadına düşüb ki, Əli müəllim bunun şərəf və ləyaqətini tapdalayıb, buna dovşan deyib. Əvvəla şərəf və ləyaqətini o özü tapdalayıb. Əli müəllim onun şərəf və ləyaqətini tapdalamayıb. Nəyə görə onun o videosunu çəkənləri, onun o videosunu paylayanları məhkəməyə vermir? Əli müəllim onun xalqa dediyi dovşan sözünü onun özünə qaytardığına görə onu məhkəməyə verir. İndi gəlmişik, bugünə təyin olunmuşdu. Bilmirəm nə oyundu, nə oyun çıxardılar. Əvvəla 5 gündür, 4 gündür, bugün 5 gündür bu məsələlə əlaqədar Əli müəllim vəkilləri ilə görüşə imkan verməyiblər. Hər dəfə bir sənəd oradan gətir, buradan gətir. Axırıncı yönütülənlərdə aparıb bütün sənədləri vəkil yığıb aparandan sonra hansısa bir qol çəkməyib kimsə, deyiblər sabah görüşərsən. O da deyib, daha səhər mən məhkəməyə gedirəm, sabah nə görüşəcəm, elə sabah orada görəcəm də Əli müəllimi. Belə bugün gəldik, saat 12-dir, gəldik, yoxdur, heç birinə məhkəmə var, təyin olunub, qeyri-müəyyən bir vaxtda təyin olunub. Çox biabırçı bir məsələdir, yəni bu, inanırsınız, bu nəinki bizim xalqın mentalitetinə böyük bir biabırçılıqdır. Yəni biz elə bir xalq deyilik, bizim qeyrətimiz, namusumuz var, şərəfimiz var, bizim kişilərimizin qeyrəti, namusu hər yerdə danışılır. Belə bir biabırçı bir insanın, belə bir... Nə bilim, biabırçı bir işlə məşğul olan bir insanın Əli müəllim kimi əsl kişi, xalqının arxasında duran, xalqını qoruyan, xalqının bütün məsələlərində sinəsini irəli verən bir adamı məhkəməyə verməsi ən azından biabırçılıqdır, ən azından. Bundan başqa daha bir söz deyə bilmirəm. Məhəllən müəllimin sözünə qüvvət deyir ki, özünü gündəmə gətirmək üçün yaxın verir Əli müəllimi. Onu demək istəyirdim ki, o gündəmdə o biabırçı videosu ilə qalıb helastrat şöhrəti deyilən şey var. O helastrat şöhrətini tapıb. Bu gündəm onun üçün slişkın belə nizrəçitilim, əhəmiyyətsiz bir şeydir. Gündəmə yox, o yuxarıdan verilən tapşırıqdır. Nəsə, bu işi artırmaq lazımdır da, bu Əli müəllimin işi. Dörd ay, artıq 4 ay olub, 2 ay qalıb, 2 aydan da az qalıb. Ona görə görkür içəridə sındıra bilmirlər onu. Kirləşirlər, müddəti uzatsınlar, bəlkə bu uzanan müddətdə sındıra bilərlər onu. Biz də əminik ki, onu sındıra bilməyəcəklər və heç bir VIP-çini sındıra bilməyəcəklər. Biz hamımız Əli Əliyev. Buyurun. Nəyə buyurun? Məhkəməyə bağlı. Qardaş məhkəmə, nə qarib ölkədə siz cəmaat ələ salmısınız? Niyə cəmaat axtadınız? Bunu kim istəmədi? Bu məhkəmələr var, ha. Prezident aparatının filəri nədir? O danışmanlarıdır. Prezident aparatından nə gəlir? Onlar da onu deyirlər. Bunlar utanmırlar. Öz evlərinə gedəndə də utanmırlar ki, ay kişilər, arvad da uşaq da demiş ki, o xaltanı nədir, özür istəyirəm, xalatı giymişsən nədir? Niyə orada oturmuşsun? Yəni bu sadəcə olaraq eybəcər, bunu təzərdən iddiam, ona nə deyil, iddia qaldıran kimdir? Yaftan qovulan, şərəf, şərəfi ləyaqəti olmayan biabırçı bir adam. Buna çağırıb deyib də ki, Allah yıxmasın, Əli Əliyev. 10 ay bundan qabaq səhər şərəfi ləyaqəti tap deyibdi. Adam cibindən manat düşəndə axtarır. Bu bir ildə şərəfi ləyaqətini tap deyibdi. Demək ki, yoxdur. Əlinin qabaqlar, Əli. Yəni bizim prezidentin çox dəyərli bir sözü var.
bizim analog olmayan ülkemiz var. Bu analog olmayan ülkede kim neyse onu eləyir. Bir kanundan başka. Kanun yoktu, kayda yoktu. Sen deyirsin, gel gel, saatsiz gel otur. Çünkü daha istesen istemez, seni tutacak. Bu da bu, hakim diyor ki, dediğim gibi Türkiye'de de robottu. Programı ne verir, onu eləyəcək. Əl-əliyədə iki nəfər iddia qaldırdı. Ben bugün de deyirəm, onlar vertolyotda olmayıblar. Sadece olarak hem tibbi, hem elmi, hem bütün cəhətlərdən onlar orada əvvəla vertolyotun qapısı avtomatik açılmır. O yerə dəyibdirsə, yerə dəyən anda onlar olmadılar baş. Öyle bir ki, palçıq düzeldirlər. Yok palçıq, valla. Bunlar bunu utanmadan hakimler oturdu. İki defa özde yaxşı fikir söyleyir. Da fikir söyleyip onu tuttu. Eyni şeydir. Eyni şeye göre iki defa məhkəmə eləyirlər. Şimdi görürler ki, Əl-Əliyev hələ moddan düşmüyübdi. Onu çevirlər, onu çevirlər. Şimdi birisini de tapıblar. Bu da Şərəf Ləyaqətin haradasa bir yıl bundan qabaq itirirdi, hələ də axtarır. Kardeşim, bu sadəcə olaraq prezident iradə göstərməlidir. Oradan Tərtər məsələsi, oradan Tauzanaların məsələsi, oradan Gəncəm faciəsi, oradan Nardaran faciəsi. Bu ölkədə bizim prezident özü bilmir neyini. Əgər Tərtər məsələsi ki, bir faciə 5 ildir davam edirsə, hələ onun kökü gedir 99-2000-ci ilə qədər orada olan bir abırçılığın. Bu prezidentin ət yumruğunu, dəmir yumruğlayıb onu qalib Ali Başkomandan eləyən əskərləri zorlayırlərsə, prezident ona reaksiya vermirsə, əskəri zorlanan bir şəxs Ali Başkomandan özü zorlanmış kimi şeydir. Buna reaksiya vermir. Amma o futbol topu deyil, qapı xəttindən yarım metr oyana keçirdi, ona reaksiya verir. Bu boyda zırıltıda millətin başında bu oyun analar məliyir, Şuşada ceyirdi, Qarı Bülbül festivalı çıxdı. Yaxşıdır, amma bu olmaz. Prezidentə mən deyirəm, xalqın səbri buradadır. Ya xalq tərəfə keç, bu quldurların cəzasını ver, ya da sən onlarla bir yerdə bu xalqın qəzəbinə gələcəsən. Bunu demək nə cinayət döyü, nə bir mən özdə prezidentin ətrafında məni qədər onu istəyən adam yox. Prezidentin ətrafında səhərdən axşama onu elə tərifləyirlər ki, adamın tüyləri biz-biz oldu. Özlü adamlar, məsələn, mən indi o pastan daimi onların müştərilərini demirəm. Bu Heydər Əliyev gələndə, Heydər Əliyev üstündə şıqıyan, onu məhv eləməyə hazır olan Tahir Kərimli, Fazil Mustafa, açıqı, bunlar utanmırlar görəsən. İndi həmin Tahir Kərimli deyil, Simruq sən deyil, əcdahan nə, yedli başını kəsmirsən, biz sən bir dənə lələyi vur gələk. Adam utanmır görəsən. Adam bir əqidəsi olmaz mı? O çox qaldı Əl-Əliyev. Əl-Əliyev günləri siyasətçilər içində, partiya liderləri içində ağlı, savadı, düşüncəsi, təmkini, danışıq qabiliyyəti, elmi savadı və əgər normal seçkilər keçirlərsə, Əl-Əliyev İlham Əliyevə çox belə təhlükəli bir rəqib. Çünki bu adam ağlı var. Heç vaxt Azərbaycanda Suriya variantının olmasını istəməyib. Heç vaxt qeyri-konstruktiv danışmayıb. Ağlı. Ona görə də bunu indi hələ Allah bilir neçə dəfə bunun məhkəməyə çağıracaqlar mı bir şey var? Hələ Əliyev bu məhkəməyə həbsxanaya düşməsi onu əsl partiya lideri eləyəcək. Çünki dünyanın əsas hissəsi həbsxanadadır. Orada o akademiyanı qutarıb gələndən sonra Əl-Əliyevin qarşısında dayanamayacaq inşallah azadlıq. Nəyin ki buna? Azərbaycanın qeyrətli, şərəf böhtana düşər olub həbsxanada yatan bütün insanlarına azadlıq diləyirəm. Allah yar və yardımcı olsun. İnşallah görək də yəni Xural TV-nin də köməkliyindən biraz da irəliləyəcəyik inşallah. İnşallah. Hər haqda Tərtər məsələsini gündəmdən çıxartmaq Azərbaycan xalqına xəyanət. Baxın özdə, Tərtər məsələ, bir də ona niyə ona qayıdıram? Orada bir nəfər də olsun imkanın adamın oğlu, qızı, qohumu yox. Təsəvvürlə, hamısı tək uşaq. Axı bu qanunumuz var bizim ki,
Təşkilat öncə gedə bilməz ailənin təşkilatı. Bunu qəsdən Azərbaycan xalqının genə fonduna şeydir, soyqırımdır. Bunu da xalq ayağa durmalıdır. Çünki bugün mənim uşağım yoxdur. Sabah mənim nəvəm böyür, onun nəvəsi böyüyəcək, şey eləyəcək. Hamımıza, xalqımıza qarşı olan təcavüzə biz diş göstərməliyik, ayağa qalxmalıyıq. Allah yar və yardımcımız olsun. Allah bu yolda bizim əlimizdən alan cəsarətimizi, ləyaqətimizi bizə qaytarsın. Saat 12-də olmalıydı Ələliyev məhkəməsi. Elə 12-nin yarısında çağırıb məhkəmədən deyiblər ki, bəs təxirə salın. Və biz bir həftədən sonra xəbər eləyəcəyik vəkillərinə, vəkilləri də cəmiyyətə xəbər eləyəcəyik. Və mən burada bir şey eşitdim ki, penitensiar xidmətin güya ki, məktubu lazımdır ki, burada məhkəmə Ələliyevi qəbul eləsin, nə bilim, nə eləsin, dəli olublar, doğrudan da bunlar dəli olub. Heç bir zaman olmayan şeyləri işləyirik. Bu qaydalarda belədir ki, indi biz hamımız həbsxanalarda olmuşuq. Qaydalarda bir gün əvvəldən xəbərdar edirlər. Axşamdan həm təqsirləndirilən şəxsi məhkumu xəbərdar edirlər, həm onların vəkillərini xəbərdar edirlər, hətta ailələri xəbərdar edirlər. Eləməlidirlər, çünki Ələliyev ictimai siyasi xadimdir. Ölkənin gündəmində olan, dünyanın gündəmində olan, Azərbaycan siyasətinin sərt müxalifət cinahında təmsil olunan, prezidenti və ölkə rəhbərliyini sərt tənqid edən bir siyasi xadimdir. Ona görə Ələliyevin məsələsi sadə məsələ deyil. Əvvəlcədən elan olunmalıdır, məhkəmənin saytında yerləşdirilməlidir, insanların xəbəri olmalıdır. Məsələ, biz məhkəməyə gəlmək üçün heç Ələliyevin o biri məhkəmələrinə gələnməmişik. Niyə? Çünki işimiz o qədər planlı şəkildə olur ki, biz heç cür çıxa bilmirik. İndi bir 100 işi o tərəfə, bu tərəfə atırsan, gəlirsən məhkəməyə, görürsən ki, məhkəmə təxirə salınır. Məsuliyyətsizlikdir. Sifarişin olduğunu göstərir, çünki göstərir ki, penitensiar xidmət və məhkəmə Ələliyevin işində çox kiçik instansiyalardır. Çox yuxarı instansiyalardan xəbər gəlir. Bu Allaha gizlin deyil, bəndiyə də gizlin deyil. Siyasi partiyaların, jurnalistlərin, redaktorların, tanınmış adamların məhkəmə məsələsi birbaşa ölkənin rəhbərliyinlə, konkret prezidentə məruz olunmaqla həyata keçirilir. Biz artıq bunu bilirik. Ona görə də belə düşünmək olar ki, Ələliyevin sifarişi ən yüksək təpədən gəlir, zirvədən gəlir. Bu üçüncü cinayət işinin açılması təhlükəli bir tendensiyadır. Azərbaycan siyasətinin önəmli simaları buna etirazlarını bildirməlidirlər. Mən elə düşünürəm. Ölkədə diyaloq sürecində iştirak edən 60-dan çox partiya var və diyaloq sürecində iştirak eləməyəndə təxminən bir 3-4 partiya var. 65 partiya var. Hər birindən bircə nəfər burada olsaydı 65 nəfər olardı. Siyasi həmrəylik olmadığına görə çox rahat əzə bilirlər. Ələliyev içəridə mən biləni Ələliyev Noruz bayramını evində keçirməliyim. Noruz bayramı getdi, nə bilim, Heydər Əliyevin 99 illiyi getdi, Qurtuluş günü gedəcək, Şuşa bəyannaməsinin il dönümü gedəcək, Ələliyev hələ içəridə. Niyə bilirsinizmi? Ona görə ki, siyasi mühitin çabası yoxdur. Hər kəs görüşür də, gedib o indi görüş dönəmidir. Niyə demirlər Ələliyevin məsələsini? Məsələ, mənə maraqlı gəlir. Masallıda bir jurnalist həbs olundu. 5 redaktor Daxili İşlər Nazirliyinə müraciət elədi. Ölkə ayağa durdu. Müdaxilə elədilər, onu qoymadılar həbs olunmağa. Ona görə özləri bilər. İndi biz siyasətçilərimizin işinə qarışanda elə hamısı da düşürlər bizim üstümüzü, onun üstə əysimiz düşdürülüdür. Amma Əliyevin içəridə qalması Azərbaycan siyasi partiyaların institutunun çöküşüdür məncə. Məncə, onlar hamısı fikirləşsin, hər kəs gedə bilər, hər kəsin Rus ruleti kimi içəri getmə vaxtı var, hər kəs öz vaxtında gedəcək, amma buna etiraz eləmək lazımdır. Ələliyevin işinin sifariş olduğu hər halından bəllidir. Yapın Babək Göyüşov tərəfindən məhkəməyə verilməsi də manidardır. Adam məhkəməyə gəlməlidir, adam necə gələcək, hansı iddia ilə nə isə deyəcək, bu adamı niyə dövriyə salıblar, niyə bu işlə dövriyə salıblar? O da maraqlıdır. Mən narahatım şəxsən Ələliyevin taleyindən və məncə Azərbaycan cəmiyyətdən narahat olmalıdır. Bu gün, əziz izləyicilər, biz baxıb görürük ki, ölkədə çox təhlükəli bir
tendensiya yaranıb. Təşəkkür edirəm. Əvəz bəy yetəri qədər bu barədə danışdı. Təhlükəli tendensiya nədir? Biz baxıb görürük ki, bizim cəmiyyətimizdə, ölkədə baş vermiş müxtəlif tipli cinayətlər və faciə səviyyəsində olan cinayətlər tədricən işıq üzü görür. Və bu hakimiyyət bütün qolları ilə istəyir icra hakimiyyəti olsun, istəyir məhkəmə hakimiyyəti olsun və yaxud da qanunverici hakimiyyət olsun, bu cinayətin törədilməsində ya şərikdir, ya da susmağı ilə cinayəti gizlədir. Yəni, hər bir halda hakimiyyət bütövlükdə bax, bu cinayətlərin içində yer alır və getdikcə artan xalqın narazılıq fonunda yumşaqlıq göstərməkdənsə, xalqın tələb və etirazlarını nəzərə alaraq o istiqamətdə addım atmaqdansa, əksinə, dialoqu meyl göstərən insanların bax, bu cürə şərlənərək həbs olunmasını müşahidə edirik. Bu bizə nədən xəbər verir? Xəbər verir ki, müxalifətin içində ölkənin Suriyanın vəziyyətinə düşməməsi üçün çaba göstərən, qeyrət nümayiş etdirən ziyalılar, liderlər olduğu halda hakimiyyət isə nədənsə bax, bu təklifləri görmür, bax, bu təşəbbüsləri özünü görməzdən gəlir. Çox acı nəticələrlə sonlana bilər. Olmaz belə. Və mən buradan üzümü tutardım bu hakimiyyətlə diyaloqda iştirak edən partiyalara, məxsus olaraq. Heç mi dərisi soyulan qardaşınızdan ibrət almayacaqsınız? Yəni, siz həqiqətən də mi düşünürsünüz ki, bu diyaloq, qoşulduğunuz diyaloq hər hansı bir nəticə verəcək? Əvvəllər siravi üzvlər və yaxud da partiya funksionerləri həbs olunurdusa və sırf bu səbəbdən bəzi partiyalar bu diyaloqa qoşulmurdularsa, artıq növbə parti sədrləri gəlib çatıb. Və heç kimə sirr deyil ki, bu siyasi sifarişlə həyata keçirilmiş bir həbsdir. Əlbəttə, bizim cinayət məcəlləmizdə siyasi bir maddə yoxdur. Amma kör da bilir ki, balıq şordur. Məhkəmənin keçirilməsindən, məhkuma hüquqların tanınmamasından, fasilələrdə ittiham olunan şəxsin hətta fasiləyə belə buraxılmamasından hər halı ilə bəlli olur ki, siyasi sifariş gəlib, ortada siyasi iradə var həbs üçün və belə görsənən də budur ki, siyasi iradə hələ də değişmir. Valla, Əvəz bəy, Ramin bəy, mən belə düşünürəm ki, bu partiya sədrlərini həbs eləmək üçün və yaxud da İlham Əsmərovunu həbs eləmək üçün göstərdikləri çabanın 5-10%-ni göstərsəydilər, çoxdan tərtər işi bitmişdi. Bütün bu cinayəti təşkil eləyən, icra eləyən, göstəriş verənlər də hamısı bu dağa məhbəsdə idi. Bəli, amma biz nə görürük? Hakimiyyət bilərək də bir cəzasızlıq adı altında cəmiyyətdə, ölkəmizdə bir çuxur yaradıb və bütün ictimaiyyəti də o çuxuru itəliyir, o dərəyə itəliyir. Yəni biz, biləsiniz izləyicilər, bu gedişatla heç bir halda təkamülə getməyəcək. Biz cəmiyyət olaraq getdikcə tənəzzülə gedirik və Allah eləməsin ki, bu bizim dövlətçiliyimizin məhvinə sonlansın. Və xalqa da müraciətim budur ki, öz ziyalı nümayəndələrinizin qədrini bilin. Elə olmasın ki, siz öz ziyalınızı ya dar ağacında olanda, ya məhbəsdə olanda, ya da Allah eləməsin qəbirdə olanda tanıyırsınız. Hələ ki, Azərbaycan xalqının bir çatışmayan cəhətindən biri də budur. Ziyalımıza sahib çıxmalıyıq. O kəs ki, sizin demək istədiyiniz və sizin marağınızda olan sözləri məsuliyyəti çiyinlərinə götürərək dilə götürür, artıq sizə vacib olur həmin şəxsləri müdafiə eləməyə. Təşəkkür edirəm. Buram, Əli bəyə, dəstək üçün gəlmişik bura, azadlıq tələb edirik ona. Bugünkü hadisəni Əli bəyin başına gələndə, adamın fikrinə görə tuturlar, Allah lənət edəsin. Bu yalnız iblisin işidir. Oyunun içində oyun qurublar adamlar. Ona törədənlər tərtər hadisəsini törədən adamlardır. Eyni adamlardır. Sifariş eyni yerdən gəlir. Fərq eləməz. Azərbaycanda harada bir cinayət, bir qanunsuzluq baş verirsə, sifariş eyni yerdən gəlir. İnşallah ki, biz bunların sonuna çıxacaq xalq olaraq. Mən xalqı, milləti, partiya sədrlərinin dırnaq arasında olanları, heç olmasa belə işlərdə həmrəyliyə çağırıram. Allah hamımızdan razı olsun. Efirimizi bəyənin, paylaşın, təşəkkür edirəm. Ümummilli siyasi maddədir, diffamasiya maddəsidir. Avropa Şurası, Venesiya Komissiyası 20 ildən, 30 ildən çoxdur. Heydər Əliyevin dövründən onun dekriminallaşdırılması üçün mübarizə aparılır. Yəni 147-148 cinayət məcəlləsindən çıxmalıdır. 147-148 ilə məhkum olunan adamlar avtomatik vicdan məhbusu sayılır. Avtomatik siyasi məhbusu sayılır. Yəni
Hakimiyyət Əli Əliyevi 147 ilə həbs elədiyi anlan Əli Əliyev vicdan məhbusudur. Siyasi məhbus ayrıdır, vicdan məhbusu ayrıdır. Siyasi məhbus yenə də bəlkə bir də siyasi sifarişlə tutulanlara deyil, amma vicdan məhbusu ümumiyyətlə bunun cinayəti yox. Əli Əliyev vicdan məhbusudur. 148 ilə onu davam eləmək, da bu ikinci, üçüncü qat vicdan məhbusu deməkdir. Yəni, 147 ilə, 148 ilə İlham Əliyev də məhkəməyə verilir. İlham Əliyev veto qoyduğu məhkəmədir. Heydər Əliyevin veto qoyduğu məhkəmədir. Hansısa bir yapın, nə baxsa qovulan hansısa bir hərəkətinə görə sədrinin boynunun bu xərci deyil. O da maraqlıdır ki, 148-ci maddə ilə inadına Əliyevə daha məhkum eləmək istəyirlər. Çünki 147-də 6 aya qədər idi, 6 ay elədilər. 148-də 3 ilə qədər. Yəni, indi Əliyevi 3 ilə qədər məhkum edə bilərlər. Bu da insanın ömrünü çürütməkdir. Yəni, hökumət belə uzada-uzada, həyəcanda saxlaya-saxlaya, 5 ay bir verdi, sonra 1 ay bir verdi, 6 ay, 6 ayın tamam olmasına iyulun 13-nə 1-2 ay qalır təxminən, eləmi? 2 aydan da az. 2 aydan az. Hə, indi də bunu başlayır. Bax, belə uzada-uzada gətirib Əli Əliyevin azadlığa çıxacağı günlərə yaxın elə azadlıqdır. Elə azadlıqdır bir də bir yarım, iki il, üç il məhkum eləmək istəyir. Yəni, bunu siyasi çevrə, ölkənin ziyalı elitası, mətbu elitası anlamalıdır və biz Əli Əliyevi o məhkum dilindən deyirəm, dartıb oradan çıxara bilməliyik. Bir də Əli Əliyevi 6-7 min adam baxırdı, 5 min də layiq gəlirdi. İndi 30 nəfər yoxdur burada əmin adamlardan. Harada da əmin adamlar? Dəstək, bu kişi sizin sözünüzü deyirdi də, elə döyür. Biz niyə gəlməmişsiniz dəstəyə? Utanmırsınız, xəcalət çəkmirsiniz. Sənin sözünü deyəni sən tək qoyursan meydanda. Ona görə bu gündədir bu Azərbaycan xalqı. Haçan ki sən meydanda olacaqsan, onda Əli Əliyevlər həbs olunmayacaq. Onlar da sənin yanında olacaq. Təşəkkür edirəm, var olun. Hər birini salamlayıram. İlk növbədə bu da hər bir danışan Tərtər hadisəsi ilə danışdı və Tərtər hadisəsi ilə Əliyevin arasındakı hansı oxşarlıqlar var? Məsələ burasındadır ki, biz artıq yeni açmış istintaqda gördük ki, məhkəmələr və istintaq zamanı nə qədər saxtalıqlar üzə çıxdı və bu günləri yeni istintaq bütün bunları ortalığa çıxardı və qoydu 5 ildən sonra. Zaman gələcək ki, Əliyevin də bu cür saxta ittihamlarla, saxta ittihamlarla həbs olunması ortalığa gələcəkdir, gündəm təşkil edəcəkdir. Və bu gündə bir daha sübut olunur ki, Azərbaycan məhkəmələri saxta və sifarişli qərarlar qəbul ediblər və bu günlərdə onları davam etdirirlər.